Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördüyü hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə mütəmadi olaraq ölkə gündəmini müzakirə edirik. Bugün də ölkə gündəmində olan ən vacib məsələləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoş gündəmizə gəlin. İlk öncə başlayaq ölkə gündəmini zəbd edən Ramiz Mehdiyev məsələsinə. Ramiz Mehdiyevin vəzifədən azad edilməsi ilə bağlı sosial şəbəkələrdə bir çox müzakirələr aparılır və ən əsas mövzulardan biri də onun yerinə kimin gələcəyi və onun qurduğu sistemin bundan sonra necə fəaliyyət göstərəcəyidir. Həlbəttə ki, çox dəqiq tutmuş məsələni. Bu hakimiyyətdən istifalar fonunda ən qabarıq, ən diqqət çəkən fiqurun Ramiz Mehdiyev olmasına diqqət çəkmək düzgün seçimdir. Çünki mərhum Heydər Əliyev dünyasını dəyişdikdən sonra 3-cü il proseslərindən başlayaraq bugünə qədər Azərbaycanda mövcud siyasi sistem məhz onun yaratdığı sistemdir, onun bilavasitə yönləndirdiyi sistemdir və bugünə qədər də həmin sistemin biz nəticələrini, bəhrələrini dadmaqdayıq. Akademik Ramiz Mehdiyevin vəzifədən götürülməsi epoxa məsələsidir. Mənim fikrimcə, Azərbaycanda yeni dönəmin əlamətlərindən biridir. Çünki post-Mehdiyev dövrü mütləq dəyişikliklər nəsəciyyələnməlidir, mənim fikrimcə. Ola bilər, düzdür, bundan da betər olsun. Ola bilər, indiki kimi saxlanılmağına təşəbbüs göstərilsin. Amma hər halda bu eybəcər strukturun antidemokratik, avtoritar şəraitin yaranmasının müəllifi kimi, ideya müəllifi kimi Ramiz müəllimi qeyd etmək lazımdır. Hamı bilir ki, 2003-cü ildə hələ kövrək siyasi olimpiada addımlarını atan İlham Əliyev miras komanda ilə işləmək üçün təbii ki, bir bələdçi ehtiyacı var idi. Təbii ki, kommunist rejimində formalaşmayan İlham Əliyevin 93-cü ildən 2003-cü ilə qədər gətirilmiş o sistemin yönləndirilməsində təcrübəsi mövcud ola bilməzdi. Unutmayaq ki, Heydər Əliyev 93-cü ildə hakimiyyətə döndüyüdən sonra partnominklaturanın və komsomol fəallarının hakimiyyətə qayıtmasına şərait yaratdı. KQB məktəbindən çıxmış kadrları vəzifələrə gətirdi, parlamentə, hökumətə, digər dövlət dəhlizlərini yerləşdirdi və İlham Əliyevlə bu komanda ilə işləməsi çox mürəkkəb ola bilərdi. Ona görə də bu sürtünmə əmsalının aşağı salınmasında, yeni insanın köhnə üsulla idarə olunmasında Ramiz müəllimin müstəsna xidmətləri var və bu günlər Azərbaycanda qeyri-legitim hakimiyyət qollarının formalaşmasında, Azərbaycan sayğı demokratiyanın bərqərar olmasında, total seçki saxtakarlığında və ölkədə yaranmış eybəcər vəziyyətdə Ramiz müəllimin xüsusi rolu və iştirakı olub. Düzdür, bizə hakimiyyət nümayəndələri inandırmağa çalışırlar ki, bunun müqabilində Azərbaycan xalqı sabitlik əldə edib. Bunu da etiraf etmək lazımdır. Etiraf etmək lazımdır ki, Ramiz müəllimin çox böyük dövlətçilik təcrübəsi var idi və düzdür, mən keçmiş halda dedim, amma hələlik Ramiz müəllimin hakimiyyətdən getməsini elə söyləmək çox çətindir. Çünki təxminən 95-ci ildən bugünə qədər formalaşmış, yerləşdirilmiş kadrlarda, onların seçimində, onların təlimatlandırılmasında, onların istiqamətləndirilməsində və bütövlükdə kadr ordusunun formalaşmasında hörmətli akademikin çox böyük müstəsna xidmətləri var və mən istisna eləmirəm ki,
bu hakimiyyət daxili komanda çəkişmələrindən danışılmasının təzahürü kimi qiymətləndirilməlidir və şərti olaraq hakimiyyətin daxilində Mehdiyevin himayəsində olan komandanın revanş götürmə potensialı ilə qalmaqdadır. Yəni, heç kəs düşünməsin ki, Ramiz Mehdiyev bir dəfəlik getdi. Onun yola salınmasından sonra atılan addımlar da göstərir ki, Prezident İlham Əliyev onun gücü ilə hesablaşmağı zorundadır. Həm vida mərasiminin özündəki o çox ülvi ayrılma məqamları, kövrəlmə halları, sonra dərhal seçkili postu olmasına baxmayaraq, Akademiyanın prezidenti postunun bir gün içərisində boşaldılıb və seçkinin keçirilib, Hürmətli Akademikin o posta gətirilməsi və sonra da Təhlükəsizlik Şurasının reqlamentini tənzimləyən qanunda edilən dəyişikliyi və Ramiz müəllimin ora gətirilməsi bir daha göstərir ki, hələ situasiya post-Mehdiyev situasiyası deyilsə də, amma hələlik Ramiz müəllimin hakimiyyətdən getməsi haqqında, onun üsul idarəsinin arxivə göndərilməsi haqqında danışmaq çox tezdir. Çünki bu məsələ kifayət qədər dərinə işləyib, bu məsələ kifayət qədər həm regional baxımdan, həm ideoloji baxımdan, həm maddi baxımdan məsələlər kifayət qədər ciddi şəkildə sistemləşdirilib bu illər ərzində və bunun bir gün içərisində dəyişməsi Copperfield sayağı mümkün deyil. Bu kifayət qədər ciddi və mürəkkəb proseslərlə müşahidə olunmalıdır və bir qədər zaman istəyən tələbdir. Təbii ki, bu ingilislərin dediyi comeback olmasa, geri dönüş olmasa. Misal üçün, mən sizə bir məlumatı deyim. Hamı bilir ki, hüquq mühafizə orqanlarında formalaşmasında, onların davranış tərzində keçmiş kommunist təfəkkürünün bərqərar olması və insanlarla çox kobud şəkildə davranılmasının da bir ideoloji bazisi var. Mənim şəxsi kanallarından əldə etdiyim məlumata görə 19 oktyabr fiyaskosundan sonra iqtidar növbəti kütləvi tədbirlərdə belə deyək, biabır olmamaq üçün polisin aşırı güc tətbiqinin qarşısını alınması üçün iki dövlətdən Azərbaycana təlimatçılar gətirilib, instruktorlar gətirilib. Və onların 4 saatlıq dəqiq bilirəm ki, müşavirəsindən sonra bizim yüksək ranglı zabitlərimiz insanlara güc işlətmək olmaz təlimatına çox skeptik yanaşıblar, çox bədbin yanaşıblar. Bura Azərbaycandır, bizi başqa cür öyrətməyiblər, biz vurmaya bilmərik kimi mövqe səsləndirilib. Yəni, bu hamısı keçmiş idarəçiliyin qalıqlarıdır, fəsadlarıdır. Bu fəsadların aradan qaldırılması üçün yeri gəlmişən, biraz dəqiq olması üçün ictimaiyyət bilsin ki, həmin təlimatçıların biri Türkiyədən, digəri Niderlanddan gətirilib. Hə, deməsinlər ki, bizim xəbərimiz yoxdur ölkədə baş verən proseslərdən. Məni narahat edən başqa məsələdir ki, Azərbaycanın yönləndirən insanlar arasında hələ o amiranalik şəraitində idarəçiliyə üstünlüyü verən, kommunist təfəkkürlərindən irəli gələn xalqı saymazlıq tezisləri yaşamaqdadır və uzun müddət yaşayacaq. Misal üçün, Saakaşvili hakimiyyətə gəldikdən sonra polis işçilərinin hamısını azad etmişdi və yenidən polisə insanları yığmaq göstərişi vermişdi və ondan sonra, misal üçün, Gürcüstanda bir sıra bu sahədə irəliləyişlərə nail olması haqqında sözlər danışılır. Eyni zamanda Ukraynada da bu hadisə baş vermişdi. Səhv etməmsə, hələ Yushchenkanın dövründə bu proses başladı. İkinci dəfə bu dalğa Poroshenko 14-cü il Maydan hadisələrindən sonra, Poroshenkonun prezident seçildikdən sonra demokratik dövlətlərə xas olan polis strukturunun formalaşması haqqında qərar qəbul edildi. Bu, hüquq mühafizə orqanları Azərbaycan dövlətinin onurğa sütunudur. Yəni, mən qətiyyən o qurumlara qarşı hörmətsiz davranmağın tərəfdarı deyiləm. Azərbaycanda sabitliyin, xalqa lazım olan sabitliyin, hakimiyyətə deyil, əminamanlığın formalaşmasında polis orqanlarının xüsusi xidməti var. Ancaq polis orqanlarında hökm sürən və bizim 19 oktyabrda şahidlik etdiyimiz kobud, qaba, bir sıralarda əxlaqa zidd olan davranış təəssüf olsun ki, Azərbaycan dövlətinin sütunlarını laxlada bilir. Bunun qarşısını almaq lazımdır və Azərbaycanda bütün qurumlar, əgər
hakimiyyət elan etdiyi kimi, bəyan etdiyi kimi və yaxud görüntü yaratdığı kimi nə isə dəyişmək istəyirsə, ilk növbədə cəmiyyətlə, xalqla davranışa dəyişikliyə üstünlük verməlidir və ölkədə normal dəyişikliklərin olması üçün zəmin yaratmalıdır. Mən belə düşünürəm. Əli bəy, Mikayıl Cabbarov İqtisadiyyat Naziri təyin olundu və çoxdan bəri gəzən super nazirlik və super nazir şayələrini hadisə doğrultdu. Ümumiyyətlə, onun təyinatına necə baxırsınız? Bir insan müxtəlif sahələrdə bir-birindən tam fərqli sahələrə təyin olunur. Kadr mı yoxdur, yoxsa güvəniləcək komanda üzvü yoxdur? Bu Mikayıl Cabbarov məsələsi həqiqətən bir qədər ironikala gəlib. Sosial şəbəkələrdə biz üstə bir Qafqaz Müsəlmanları İdarəsində təyinat alacağı barədə sarkastik fikirlər səsləndirilir və yaxud da ki, Nescafe 3-ü 1-də sarkazmı da ona aiddir. Yəni, bu təbii ki, ilk növbədə hakimiyyətin darağında, kadr darağında spektrin məhdud olduğunu göstərir. Axı, biz Mikayıl Cabbarov mən şəxsən tanımıram, onu bir dəfə yaxından yay oyunlarının açılışında eyni lojada iləşən vaxt görmüşəm və o hadisəni danışmaq istəmirəm. Təbii ki, mən bir neçə nazir nəhatəsində onun bir saat, saat yarım ərzində davranışını müşahidə etmişəm. İnşallah vaxt olar, bəlkə də onu da danışaram, belə danışmaq istəmirəm. Ancaq, misal üçün, təhsil naziri oldu Mikayıl Cabbarov. Bu təhsil naziri olan zaman mən təhsildə hər hansı bir irəliləyişə şahidlik etməmişəm. Bir qədər sonra vergi nazirliyinə gətirildi. Düzdür, görüntü yaradıldı ki, güya pul yığımında, davranış qaydalarında vergi orqanlarının dəyişikliyi müsbətə doğru baş verib. Mən ona şahidlik etməmişəm, bir söz deyə bilmərəm. Məndə olan məlumat biraz fərqli mənzərəni canlandırır. Mən uzun müddət vergi orqanlarında baş verən, məhz Mikayıl müəllimin dövründə baş verən hadisələri müşahidə etmişəm. Burada fundamental dəyişikliyi görməmişəm. Açığını demək lazımdır ki, bu Mikayıl müəllimliyi də problem deyil. Ölkədə hakimiyyət strukturlarında olan dəstələr qruplaşıblar, bir sıra halda mafiyalaşıblar. Baxın, mən bir məlumat verim sizə. O, Mikayıl müəllimin düzəltməyə təşəbbüs göstərdiyi sahələrin vəziyyəti ilə bağlı dediklərimi təsdiq eləmək üçün bir faktdir. Bu yaxınlarda yenə də özəl mənbələrdən əldə etdiyim bir məlumata görə, misal üçün, Mikayıl müəllim uzun müddətli cəhd edir ki, vergidə şəffaflıq yaransın. Yoxlamaları nəticəsində bəlli olub ki, dərman şirkətlərinin birinin vergi ödəməməsi faktı ortadadır. Həmin şirkətin ambarını araşdıran zaman məlum olub ki, o ambarda 300 milyon manatlıq qeydə alınmamış dərman preparatları və vadanlıqları var. Yəni, bu təbii ki, bu ölkəyə qapıya bir maşını daş boşaldanda, daşı daş üstə qoyanda dərhal polis nəfərləri gəlir, icra orqanlarının nümayəndələri gəlir. Hamı anlayır ki, ölkədə bir çöpü gömrükdən keçirmək və yaxud da ki, onu ticari şəbəkəyə daxil etmək, ona bu həcmdə vəsait yatıraraq gömrükdən və vergidən kənar bu cür dövriyə malik olmaq sıravi adamın işi ola bilməz. Bu, dövlətin yuxarı qatlarına sızmış insanların, mən o şirkətin də adını bilirəm, konkret olaraq kimə bağlandığından da məlumatım var. Prost etik baxımdan məli gəlir ki, bunu səsləndirmək bir qədər düz olmaz, çünki əlimdə dəlil sübut yoxdur. Amma dəqiqdir ki, həmin vergi orqanları ambarda 300 milyon manata yaxın mal qalığı aşkarıyıblar. Bu mal qalığının gömrükdən keçmə imkanları yoxlanılıb və məlum olub ki, bu hətta Gürcüstan sərhəddindən keçməsi haqqında müəyyən məlumatlar da gəzir dolaşır. Çünki bu illər ərzində məndə olan məlumata görə Rusiya və İran sərhədləri vergi orqanları tərəfindən bağlana bilib, amma Gürcüstan sərhədində müəyyən problemlər yenə də mövcuddur. Yəni, mən bu məsələni ona görə qaldırıram ki, söhbət kadranın dəyişməsindən getmir. Söhbət ümumiyyətcə ölkədə idarəçiliyin dəyişmə fəlsəfəsindən gedir. Zamanında təşkilatlanmış, zamanında nəzarətdən kənarda saxlanmış qruplar mafiyozlaşıblar, ölkənin müəyyən sahələrini mafiyalar idarə edir. Bu mafiyaların bir gündə kökünü kəsmək mümkün deyil. Artıq bu mafiyalar ölkə başçısında danışmağa məcbur etdi. Ölkə başçısı da öz müşavirəsində dedi ki,
mənim qərarlarım sabotaj olunur, həqiqətən də sabotaj olunur. Əgər prezident gömrüyün və vergi orqanlarının şəffaflaşması barədə göstəriş verirsə, ora yeni kadrlar təyin edirsə və buna nail olmaq mümkün olmursa, yenə də həmin dediyim məbləğdə ayrı-ayrı şirkətlərə məxsus olan mal ehtiyatları, mal qalıqları aşkar edilirsə, bu deməkdir ki, həqiqətən də ölkə başçısının qərarları yerlərdə, bir sıra hallarda hətta hükumət nümayəndələri tərəfindən, hükumətə aid adamlar tərəfindən sabotaj edilirsə, burada ölkədəki qanunçuluqdan danışmağın yeri yoxdur. Əgər prezident deyirsə ki, mənim təyin etdiyim cavan nazirlər şantaj edilirlər mətbuat vasitəsilə. Bu adamlar zəli kimi iş adamlarının yapışıb qanlı soğururlar ifadəsini işlədirsə, deməli, ölkədə vəziyyət yaxşı deyil. Və yaxud başqa bir misal deyim. Ölkədə prezidentin rəhbəri elədiyi iqtisadi bloklar, toplantı prezident aparatında deyil, yarım gizli şəraitdə keçirilirsə, başqa məkanda baş tutursa, bu özü ölkədəki vəziyyətin göstəricisidir. Söhbət Mikayıl Cəbbarovdan düşmüşkən bir məsələni dedim. Misal üçün, məndə olan məlumata görə o nazirin özünün rəhbərinin fəaliyyətində maneələr olub. Onun dinlənilmə faktı haqqında şayələr gəzir. Kabinetin dinlənilməsi. Səhv etmirəmsə, vergilər naziri təyin olunanda onun öz dilindən də buna oxşar bir bəyanat da olmuşdur. Ola bilsin. Bu, mən kifayət qədər müxtəlif mənbələrdən məlumat alıram. Bunlar üst-üstə düşəndə hesab edirəm ki, bunlar haqlıdırlar. Və, misal üçün, vergi orqanları rəhbəri səviyyəsində müşavirə keçirmək üçün bunu səyyar iclas şəraitində eləyiblər ki, onlar dinlənilməsinlər. Yəni, yarı kriminal şəraitdə fəaliyyət göstərirlər. Bir sıra vergi orqanlarının nümayəndələr ərzi yazıb işdən çıxırlar, təhdiddən çəkinirlər, qorxurlar. Çünki kifayət qədər səlahiyyətli və güclü adamlara bağlanır bu vergi oğruları. Yenə də Azərbaycanın 60% qara iqtisadiyyata malik olması haqqında beynəlxalq təşkilatlar hesabatlar yazılır. Bunlar hamısı çox güclü şəkildə təşkilatlanmış hakimiyyət daxili dəstələrinin olmasından xəbər verir. Ona görə də mən məsələni vurgulamaq istədiyim odur ki, bir qədər indi Prezident Əliyev mütəmadi tənqid edir və təbii ki, bu yaranmış vəziyyətə görə məsuliyyət onun üzərində. Amma hərdən hadisələrin daxilinə varanda görürsən ki, həqiqətən vəziyyət çox mürəkkəb və çətindir. Misal üçün, bu belə şəraitdə ölkəni düzgün reysə çıxartmaq işi özü də mürəkkəb məsələdir. Çox böyük beynəlxalq güclərin maraqları var Azərbaycanda, onların bağlı olduqları məmurlar var Azərbaycanda, onların bağlı olduqları iqtisadiyyat segmentləri var ölkədə. Bütün bunlar zamanında boş buraxılmış və xüsusən Heydər Əliyev dönəmindən sonra formalaşmış bir münasibətlər sistemidir. Müsbət hal oldu ki, əgər mən inanmaq istəyirəm ki, Prezident Əliyev vəziyyəti dəyişmək istəyir. Mən buna çox ümid edirəm, çünki əslində biz müxalifətin də vəzifəsi bu dəyişikliklərə nail olmaq istəyidi və biz istəyirik ki, ölkədə situasiya yaxşıya doğru dəyişsin. Təbii ki, baş nazirin müavinlərini mən sizin verişlərində tənqid eləmişdim, baş nazirin özünü tənqid eləmişdim. Əgər birincisi, mən səbəbsiz tənqid etmərəm. Mənim nə Novruz Məmmədovdan, nə Əli Əsənovdan, nə Hacı Vəlabutalıbovdan heç bir şəxsi münasibətim yox idi. Onların Azərbaycan dövlətinin zirvəsində əyləşmək haqları yox idi. Və bunu prezident edirsə, buna müsbət yanaşmaq lazımdır. Amma necə edir, sualına aydınlığa gətirmək lazımdır. Mən hesab edirəm ki, daha yaxşı kadr tapmaq mümkün idi baş nazir postuna. 100 gün danışmayacağım o adam haqqında. Mən burada tənqid eləmişəm təzik eləndə, amma 100 günün yekunda mən xüsusi söz verəm, buradan gəlib baş nazirin 100 gün ərzində etdiklərinə qiymət verəcəm. Və yaxud da Şahin Mustafayevi baş nazirin mavini postuna gətirilməsi. İndi Mikayıl Cəbbarovdan danışdı, onun sələfinin posta gətirilməsi. Baxın, mən də bəzi rəqəmlər gətirmişəm, bura səsləndirəcəm onları. Azərbaycan iqtisadiyyatına uzun dövrdür ki, Şahin Mustafayev rəhbəri eləyir. Bu şəxsin rəhbəri altında Azərbaycanda regionların inkişafına 100 milyard dollar, 100 milyard dollar vəsait yatırılıb. Rəqəmə diqqət yetirin. 100 milyard dollar. Bunun müqabilində Azərbaycanda... Baxın, mən bu cədvəli gətirmişəm. Bax, bu cədvəl Dünya Ticarət Təşkilatının səhifəsindən götürülmüş cədvəldir. Bu, dünya dövlətlərinin, mən tamaşaçılara da bunu nümayiş elətdirim, siz də sonra yaxından qoyarsınız bu cədvəli.
Bu cədvəldə bu göy rənglə işarələnmiş, boz rəngdə saxlanılan sahə bütövlükdə bu 100% Azərbaycanın ixracatının strukturudur. Siz diqqət yetirin, görün bu səhifədə mütənasibliyi neftin və neft məhsullarının payına görə nə qədər düşür. Azərbaycanı bu hakimiyyət uzun müddətli ki, lider ölkə adlandırır. İndi mən sizə bir müqayisəli bir məlumat verəcəm sizə. Dünyada neft yeri gəlmişən, onu da deyim ki, Mikhail Caparovun vəzifəyə təyin olunduğu vaxt, hörmətli Prezident Əliyev post-neft erasının başlanğıcı barədə bir bəyanat verdi. Mən Azərbaycan ixracatının ötən ilə olan strukturunu nəzər üzə çatdırıram. Şahin Mustafayev Azərbaycanda bu iqtisadiyyatı formalaşdırmış adamdır. Azərbaycanın ixracatının, bizim dollar gəlişimizin 92% neft və neft məhsullarına bağlıdır. Mən indi digər cədvəli sizin nəzərinizə çatdırmaq istəyirəm. Mən bu barədə ayrıca bir veriş eləyəcəm. Dünya dövlətlərinin, neft ölkələrinin ixracatda neftin payını göstərən bir cədvəldir. Prezident Əliyev Mikhail Caparovla söhbət zamanı dedi ki, neft ölkələrində neftdən asılı iqtisadiyyatın olması normal haldır, mən bunu normal hesab edirəm. Ancaq bunun bir əndazəsi olmalıdır, bunun bir çərçivəsi olmalıdır. Baxın, indi bunlar uzun müddət Azərbaycana lider dövlət deyiblər. Görün, Azərbaycan nə hansı məsələdə lider dövlətdir. Dünyada neft iqtisadiyyatlı ölkələrin müqayisəsi cədvəldir, mənim sizə nümayiş elətdiyim cədvəl. Azərbaycan bu cədvələ görə neftdən asılılıq dərəcəsində dünya ikincisidir. Dünyada bizdən çox ixracata asılı olan Nigeriyadır. Nigeriya. Yəni, bunlar bizi Afrikaya gətirib bağlayıblar, başqa variantları yox idi. Bunlar kanniballarının, adam yiyənlərin yanına gətirib çatdırdılar bizi. Nigeriya iqtisadiyyat ixracatının 94% neftdən asılıdır. Dünyada bu göstəriciyə görə ikinci yerdə Azərbaycandır. Bizim ixracatımızın neftdən asılılıq payı 92%-dir. Bizdən sonra gəlir dünya neft ölkəsi sayılan, neft nəhəngi sayılan Səudiyyə Ərəbistanı. Onlarda ixracatın payı neftdən asılılığı 79%-dir. Deyə bilərlər, biz yeni dövləti, hələ iqtisadiyyatı formalaşdıra bilməmişik. 26 ildir biz Yeni Azərbaycan Partiyasının idarəçiliyi dövründə yaşayırıq və məlumdur ki, bunlar o yeni olmayan dövləti nə vaxt deyəcəklər ki, hə, bu müddət lazım idi bizə? Bu müddətdən sonra biz normal iqtisadiyyat formalaşdırmağa başlamışıq. Şahin Mustafayevə gəlirəm. Bax, birinci cədvəldə göstərdiyim. Deməli, bu cədvələ görə Azərbaycanda ixracatın, Azərbaycan ixracatının cəmi, baxın, bu cədvəli də göstərim sizə, növbəti cədvəldir bu. İxrac olunan əsas məhsulların göstərisi diaqram qurulur. Burada bizim buradan aydın görsənir ki, qaz, neft məhsulları və neftdən, xam neftin ixracatı ilə bağlı 92%-dir. Meyvə tərəvəz cəmi 2,62%-dir. Şahin Mustafayevin 100 milyard yatırdığı kənd təsərrüfatı sferasında cəmi ixracatın payı 2,62%-dir. Şahin Mustafayev bunun müqabilində gətirilib, əyləşdirilir başnazirin müavini ki, ölkəni yenə də bərbat alasan. Yəni, neftin ixracatı strukturu, ümumiyyətcə bizim ixracat strukturumuz, iqtisadiyyatımızın strukturunun belə olmasının birinci günahkarı mən hesab edirəm ki, Şahin Mustafayevdir. Bilavasitə məsuliyyət daşıyan, təbii ki, bu vaxta qədər həmin sahəyə rəhbərlik eləmiş başnazirdir, təbii ki, ölkədə icra strukturlarının birinci şəxsi İlham Əliyevdir. Yəni, bu Azərbaycanı deyə bilərlər ki, biz yeni çıxmışıq müstəmləkədən, bizim iqtisadiyyatımızın 92%-in asılı olması neftdən normal oldu. Xeyr, müqayisə var, dünya müqayisədə qavranılır. Qazaxıstanın neftdən asıllıq payı 70%-dir. 70%. Rusiya ilə müqayisə edir. Bu cədvəldən göründüyü kimi Rusiyanın neftdən asılılığı 53%-dir. Mən o verişimdə, bu barədə danışanda daha geniş məlumat verəcəm isə, yəni Azərbaycan iqtisadiyyatında post-neft erasının başlanması, post-neft erasında artıq hər şeyin bizim xeyrimizə işləməsi barədə verilən bəyanatları mən yanlış hesab edirəm
Və bu bəyanatlar ədalətli ola bilməz və baxın, ötən ilki Azərbaycanın ixracat payındakı biz 19 milyarddan artıq dollarlıq məhsul ixrac eləmişik, onun 17 milyard yarıma qədər vəsaiti nə karbohidrogen məhsullarıdır. Karbohidrogen məhsullarıdır. Siz baxın, Azərbaycanın ümumi daxili məhsulunun adam başına düşən payı ilə Ermənistanın adam başına düşən payı arasında 200 dollar fərq var bizim xeyrimizə. Bir anlığa siz bizim ümumi daxili məhsulun içərisindən neft məhsullarını çıxarın, görün Azərbaycanın Ermənistanla müqayisəsində Azərbaycan nə vəziyyətdədir. Yəni, misal üçün, bir rəqəm səsləndirim, o ilə bu mövzunu bağlamaq istəyirəm. Müqayisə üçün deyimsə, dəqiq olması üçün deyirəm. Dünyada ən çox neft çıxaran ölkə Amerika Birləşmiş Ştatlarıdır. Gündə bu dövlətin hasilat gücü 11 milyon bareldir. Gündəlik hasilatı 12 milyona yaxındır. 11 milyon 800 min bareldir. Biz yeri gəlmişən deyim ki, 776 min barel neft istehsal edirik. Gündəlik bizim istehsalımız o qədərdir. Gündə 12 milyon barelə yaxın neft istehsal edən Amerika Birləşmiş Ştatlarını mənim cədvəlim var, oyuna gətirmişəm və işte bu barədə geniş danışacağam. 12 milyon barel neft istehsal edən Amerika Birləşmiş Ştatlarının İxracatında neftin payı cəmi 12%-dir. 12%. Yəni, gündə 11 milyon barel neft istehsal edən Səudiyyə Ərəbistanı, 11 milyon barelə yaxın neft istehsal edən dünya ikincisi Rusiya, birində 53%-dir, birində 79%-dir neftin payı. Azərbaycan cəmi 760 min barel neft istehsal edir, ixracatda payı 94-92%-dir. Yeri gəlmiş, yəni, Milli Məclisdə büdcə məsələsi hələ müzakirə olunmasa da Maliyyə Nazirliyi 2020-ci ilin dövlət büdcəsini təqdim edib və orada da yenə də 56%-lə büdcədə neft gəlir. Çox olmalıdır. 56%-dan çoxdur büdcədə neftin payı. Nəzərə alın ki, gələnliki büdcəmizin yarısından bir qədər artığı neft fondundan transfer hesabının başı gəlir. Bəli, xərclər 27 milyard. İndi bu nə oyundur bu? Mən sizə izah edeyim. Bizim hakimiyyət deyir ki, Azərbaycan iqtisadiyyatı böyüyür. Əslində, heç bir böyümədən söhbət gedə bilməz. Biz neftdən götürdüyümüz pulları, neftdən əldə etdiyimiz pulları transfer edirik büdcəyə, büdcəni şişirdirik və iqtisadiyyatımızın böyüməsi haqqında danışırıq. Keçənliki dövlət büdcəmiz 23 milyarddan bir qədər artıq idi. Bu ilki büdcəmiz 27 milyarda qaldırıb. Nəyin hesabına, nəyin bahasına? Ancaq bu neft transferlərinin, neft fondundan olan transferlərinin hesabına. Bu olmaz. Belə eləmək olmaz. Mən rəqəmlərim çox deyil, mən tamaşaçılarımızı yormaq istəmirəm. Markerlərimiz çoxdur. Baxın, indi maraqlı məsələlərdən biri və Azərbaycan hakimiyyətinin daxilini göstərən məsələ son həftə ərzində siz Azərbaycan parlamentində bir qədər ahıl yaşlı olan deputatların davranışı. Yəni, növbəti sualım onunla bağlıydı. Buyurun, sualınızı verin, mən cavablandım. Belə deyim, ara sıra bizi həm güldürən, həm də belə deyim, əyləndirdiyi qədər də ağladan, kədərləndirən bir mənzərənin şahidi oluruq. Bu tez-tez deputatlarımızla məhz bağlıdır və onlardan biri də Xan Hüseyin Kazımlı vaxtıykən onu da qeyd edim ki, müsahibə almaq istədiyim an mənim mikrofonumu kanalın üçün əməkdaşı olduğumu bilərək kənara tullayıb çıxıb gedən Xan Hüseyin Kazımlının acınacaqlı mənzərəsini gördük. Bu mənzərələri nə vaxta qədər biz seyr edəcəyik? Nə qədər ki, bu hakimiyyət fəlsəfəsini dəyişmək bu cürdə davam edəcək. Baxın, icra strukturundan danışdıq. Bu icra strukturunda baş verən bu yer dəyişmələr Azərbaycanın vəziyyətdən çıxmasına gətirib çıxara bilməz. Mən hesab edirəm ki, prezidentin götürdüyü xətt düzgün xəttdir, gecikmiş olsa da. Mən hesab edirəm ki, bir qədər də cəsarətli addımlar atmaq lazımdır. Yeri gəlmişkən onu deyim ki, keçir indi parlament məsələsinə. O struktur dəyişikliyini, kadr dəyişikliyindən danışdıq, struktur dəyişikliyini də dəyərləndirmək lazımdır. Struktur dəyişikliyini uğuru saymıram. Yəni, Əmlak və İqtisadiyyat Nazirliklərlə Vergi Nazirliyinin birləşdirilməsi mənim fikrimcə yanlışdır. Çünki fiskal orqanların iqtisadiyyata birləşdirilməsi yanlışdır. Çünki iqtisadiyyat iqtisadiyyatı inkişaf etdirməli, biznes aləminə dəstək verməli, vergi və gömrük orqanları isə həmin orqanlar üzərində maliyyə nəzarətini həyata keçirmə, maliyyə fəaliyyətini nəzarəti həyata keçirən orqandır. Bunların bir araya gətirilməsi yanlışdır. Bu bir daha göstərir ki, Azərbaycanda vəzifələr fərdlərin boyuna biçilir. Yanlışdır, bu cür olmamalıdır. Dövlətin aydın təsəvvürü olmalıdır strukturu ilə bağlı. Dövlətin aydın xətti olmalıdır. Yəni bu cür reflektiv hərəkətdə mənə elə gəlir ki, ölkəyə fayda gətirə bilməz. Gəlir parlament məsələsinə.
Bu günlərdə çox adam bir neçə kanalda da indi mən o kanallara çıxan zaman da o kanallardan çəkmək istəmirəm burdan. Son dövrlər parlamentin strukturu barədə, deputatlar barədə məlumatlar yayanlar. Yəni onlar bilmirdilər ki, bu parlament necə təyin olunub. O parlament uzun illərdir saxtalaşdırma yolundan formalaşdırılır. Bu Məzahir Pənahovun son know-how-su ilə və siyasi hakimiyyətdən aldığı dəstəklə ümumiyyətcə son seçkilərdə bilirsiniz də mənim bu nəzarətçilərim bu seçkilərdə hamısında iştirak edən adamam. Ümumiyyətcə, bültenlər sayılmır. Ehtiyat qutuları olur, seçki qutuları. Onlar qaranlıq bir otaqda saxlanılır. Onların uyğun, ora yerləşdirilmiş bültenlərin sayına uyğun, nisbətinə uyğun karbonlaşdırılmış protokollar yazılır. Müxalifət nümayəndələri məntəqələrdən sıxışdırılır. Və bu vərdişlə uzun dövrdür ki, Azərbaycanda seçkilər keçirilir. Yəni, bu Azərbaycanda bilməyən yoxdur ki. Bilmirlər ki, bu jurnalistlər indi durublar, günahkar axtarırlar. Xanusəyin Kazımının nə günahı var, onu ora təyin eləyəndədir günah. Mən də onun haqqında danışmaq istəyirəm, onun diaqnozunu da gördüm orada. O adam mərkəzi sinir sisteminin xəstəsidir. Allah şəfasını versin. Yəni, indi, təbii ki, bu sistemin istənilən şəxsi qınanmalıdır, amma bir peşə etikası deyilən bir şey var, bir humanist nöqtəyi nəzərindən qiymət vermək lazım məsələ. Birincisi, mənə elə gəlir ki, onun yaxınları onu buraxmamalıdırlar meydana, uzaqlaşdırmalıdırlar, ayıbdır. Yəni, ən azı Alzheimer xəstəsidir o adam, Parkinson əlamətləri də görsənir. Bu adamın nəinki çıxıb parlamentin komissiyasında çıxış eləmək, heç evdən bayara çıxması düzgün deyil. Yəni, bu qədər marginal, bu qədər puldan asılı, bu qədər mənsəbpərəs, şöhrətpərəs olmaq olmaz. Yəni, o adam başa düşməyə bilər, özünə hesabat verməyə bilər. Amma onun bir yaxınları var, onun xatirinə vəzifədə oturan evladı var onun. Utanmırlar o adamı, çıxardırlar bayra. Yəni, başqaları haqqında da mən danışmağa üstünlüyü vermək istəyərdim. Allah şəfasını versin Xan Hüseyin Bəhəmin. Laxsaqqal adamdır. Mən burdan tövsiyə edirəm ki, onun ümumiyyətcə, biraz cəmiyyətdən izolə edib malcəsi ilə məşğul olmaq lazımdır. Ona stres keçirmək, ona həyəcanlanmaq, ona bu cür məsuliyyətli yerlərdə görünmək olmaz. Olmaz. Yol verilməzdir. Onun xəstəliyi ilə bir araya sığmayan, mən dərhal görsənir ki, onun xəstəliyin əlamətləri nədir. O biri yaşlı deputatların bəyanatları maraqlıdır. Burası bu sırada bizim parlament dediyimiz qurumun bu etika komissiyasının sədri 80-i keçmiş hörmətli professor Ağca Nəbiyev, sonra Arif Rəmzadə danışdı, Hadır Əcəbli danışdı bu barədə. Hətta üzgüçülükdən də danışdı. O, Arif Rəmzadə üzgüçü keyfiyyətlərindən, o birisi adam qaçmağından, gümrah olmağından danışdı. Olsunlar, Allah o fizioloji məsələdir. Heç kəs yaşla bu məsələlərə qiymət verə bilməz. Adam var ki, 40 yaşında qocadır, adam var ki, 80 yaşında gümrahdır. Amma düzdür, zaman öz işini görür, bu beyin damarının kirəcləşməsi var, orqanizmdə gedən fizioloji proseslər var. O bir lətifə kimi gəlir ki, mənə bir filan şeydə kömək elə. Deyir, bəs mənim yaşıtlarım belə danışırlar, deyir, sən də get danışdı. İndi bunlar danışırlar da, qoy danışsınlar. Söhbət ondan getmir. Yaş öz işini görür, heç kəs deyə bilməz ki, mən 50 yaşında olan gücümü 80 yaşında qoruyub saxlamışam. Mümkün deyil, mən bunu biraz tibbi bilən adam kimi deyirəm. Mümkün deyil. Başqa bir məsələnin maraqlı tərəfi var burada. Siz görürsünüz, bunlar, siz duymusunuz ki, niyə görə bunlar danışmağa başlayıblar? Çox maraqlı məsələdir. Açıqlamalar var, amma prezidentin 70 yaş haqqında verdiyi bəyanatdan sonra bunlar yadlarına yaş düşür və sağlamlıq vəziyyətdə düşür. Anlamırlar ki, ölkədə təyinatlı vəzifə var, nominal və seçkili vəzifələr var. Prezident təyinatlı adamlar haqqında danışanda bu sözü öz üzərinə götürüblər bunlar. Və bunlar elə bilirlər ki, dəqiq bilirlər ki, o vəzifələr də, yəni millət vəkili postu da, mandat da təyinatlıdır. Ona görə bunlar göstərməyə çalışırlar prezidentə ki, bizim gücümüz yerindədir, sən bizi növbəti dəfədə təyin eləyə bilərsən. Bu, ona hesablanmış bir şeydir. Bu, əslində, kirəcləşmənin əlamətidir. Bu adamlar oturduqları postun hansı yoluna formalaşmasının fərqində deyirlər. Oradan gəlir bu bəyanatlar. Niyə bu illər ərzində danışmırdılar? Yadınıza gəldi, mərhum Murtuz Ələskiyov deyirdi ki, mən bütün orqanlarım yaxşı işləyir. İndi təxminən onlar bənzər bəyanat verirlər. Bunlar ayıbdır, olmaz və nəcə. Bunlar bilməlidirlər ki, mən onların parlamentdə düşmək haqqını tanıyıram. Çünki parlamentdə senzura təyin olunmur, yaş senzi mövcud deyil. Yaş senzi təyin olunmadıqdan sonra, əgər sən həqiqətən də, misal üçün Hadır Əcəbli, Lənkəran xalqı səni sevirsə, ged namizədliyi ver, sən yenə də parlament seçir. Amma Hadir Əcəbli bilməlidir ki, onu Şəkidən nətər vedrə ilə qovmuşdularsa, Lənkərandan ondan betər qovacaqlar.
Çünki onda hələ Hadi Rəcəblinin kim olduğunu Şəki cəmaatı bilmirdi. Bilirdilər ki, bir erməni ilə ortaqdır orada, erməni orada işbazlıq edir bunun vasitəsində, Şəkillər onu yox qovmuşlar onu orada. İndi bu Lənkəranlılar, mən bilirəm ki, onun əlindən beziblər. Bu cənublar onun əlindən beziblər. Bu adam onları təmsil edə bilməz. Lənkəranda bəyəm, yüzlərlə qabiliyyətli adam var. Məgər parlamentdə xalqı təmsil edəsi adam yoxdur. Qabiliyyətli insan yoxdur, ziyalı yoxdur. Deputat olmağa layiqli insan yoxdur. Var özə yüzlərlədir. Mən o bölgəni yaxşı tanıyıram. Nəyə görə bu Hadi Rəcəblini dəfə-dəfə otuzdururlar parlamentə? Bu olmaz belə. Ağacan Əbiyev, indi etika komissiyası sədri də bu deputat olduğu dövrdə dəfə-dəfə onu bunu ringə çağırıb. Ki, gəlin mən sizinlə ringdə, müxalifətçilərə deyib, gəlin biz sizinlə ringdə vəziyyətimizi aydınlaşdır. Ayıbdır, belə şey yaraşmaz, olmaz belə şeylər. İndi Arif Rəhimzadə, bu müstəqilliyin əleyhinə səs vermiş adamdır. Müstəqilliyin əleyhinə səs vermiş adam a priori parlamenti girməməli, utanmalıdır ki, bu müstəqil dövlətin parlamentidir. Mən bu parlamentin mövcudluğunun əleyhinə olmuşam. Həyatımı buna həsr eləmişəm. Yenə də bu xalqın müstəqil olmaması üçün, yaxşı yaşamaması üçün o adam əlindən gələni eləyir. 78 yaşı var, deyir, mən üzürəm, əla, mən niyə parlamentdə olmamalıyam? Ola bilirsən, gedə ol da. Bəyən parlament, bunların təhdəl şuurunda, bunların dominantı beynində, beyin mərkəzində yanır qırmızı ışıqdan ki, məni bura təyin edirəm, mən başqa yolum yoxdur. Mən prezidentə göstərməliyəm ki, mən sağlamam. Mən təklif edirəm ki, prezident bunlara bir o vaxt QTO normativləri vardı. Dağıtırdılar, qaçırdılar. Bu turnikdə çəkinirdilər. Sonra nə başqa hərəkətdə. Bunlar bir kurs təyin eləsin. Hamısını keçirsin orada. Görsünlər 100 metrəni neçəyi qaçırlar. Ayıbdır, belə şeylər olmaz. Parlamentə. Fiziki sağlamlıqla deyil, xalqın istəyi ilə və səsi ilə parlamentə düşmək olar. O qədər sağlam adam var kölgədə. Hamı geçsin, otursun parlamentdə. Ayıbdır, bu cür təfəkkürü valik olmaq olmaz. Əslində, Yeni Azərbaycan Partiyasının idarəçiliyindən danışdıq iqtisadiyyat sahəsində, icra hakimiyyəti sahəsində. Parlament siyasəti də bu cürədir. Parlament siyasəti də bu cürədir. Yəni, bu biyabırçılıqdır və hamı bilməlidir ki, bu ölkədə parlament dəyişməyənə qədər sən hökumətin içində əlinin papağını, vəlinin başına, vəlinin papağını, həmzanın başına qoymaqla heç nə dəyişməz. Bu nə olan şeydir ki, bunu buradan çıxardır, oradan çıxardır, bura qoy, nə oldu? Düzəldən idi, oranı düzəldiyib də. Düzəldirdirsə, oranı yaxşı işdirsə, niyə oradan çıxarırdın? Bir gün nədə ayılıb görücük ki, indi Hacı Allahşükürün yerini təyin ediblər bu adamı. Olmazsa belə də. Əli bəy, vaxtımız tamamlansa da sizə bu sualı vermək istəyərdim. Çünki bayraq məsələlərində xüsusi həssaslığınızı bilirəm. Bugünlərdə 20-ci sahə adlanan ərazidə keçmiş adı Neftçi Əlləri adlanan park var. Orada təmir tikinti işləri getdi və parkda abidənin üzərinə erməni bayrağı çəkilmişdi və bu sosial şəbəkələrdə də əks olundu və dünən həmin ərazidən keçəndə onun şahidi oldum ki, həmin bayrağı rəngləyirlər və Azərbaycan bayrağının rəngləri var artıq orada. Belə çıxır ki, ictimai qınaq olmasaydı, mətbuat buna münasibət bildirməsəydi, bu sətir altı, belə deyim, mesajlar hələ də orada qalacaqdır. Bunun səbəbkarı, bu nə demək istəyirlər bununla? Mən bu məsələdə hesab edirəm ki, Azərbaycanda kadr siyasətinə xüsusi diqqət yetirmək lazımdır. Biz müharibə şəraitində yaşayan dövləti, bu barədə danışmışam mən, bunu təkrar-təkrar demək, səsləndirmək və ictimaiyyətin diqqətinə çatdırmaq lazımdır. Baxın, zaman-zaman müxtəlif məmurların erməni qohumluqları barədə danışılır. Bu, kifayət qədər ciddi və strateji məsələdir. Hakimiyyət də sanki heç nə olmamış kimi özünə aparır. Mən Azərbaycanda etnik ayrı-seçkiliyin əleyhinəyəm. Mən Azərbaycan vətəndaşı olan onun qanunlarını qəbul edirəm. Hətta erməni vətəndaşlarını belə, erməni milliyyətinə aid olan insanları belə, Mən bizim vətəndaşımızı hesab eləyirəm, onları Azərbaycanda yaşamağa haqqı olan insanlar kimi səciyyələndirirəm. Hətta gələcəkdə biz Dağlıq Qarabağı azad etdikdən sonra Azərbaycan qanunlarını qəbul edən ermənilərin burada yaşamasına şərait yaratmağı öz mükəlləfiyyətimiz sayırım. Hesab eləyirəm ki, bizim vətəndaşlıq vəsiqəmizi kim daşıyırsa, kim qanunlarımızı qəbul edirsə, onlar Azərbaycan vətəndaşıdırlar. Amma Erməni milliyyətindən olan insanların etnik zəmində Azərbaycanlılara qarşı etnik mənşəyindən fərq etmədən
bu həm türklərə aiddir, həm talışlara aiddir, həm kürdlərə aiddir, müsəlman əhalisinə aiddir. Bu müharibədə milliyyətcə yəhudi olan insanlar, musavilərin qətlə yetirilməsinin şahid olmuşu, 18-ci ildə də musavilərin, yəhudilərin qətlə yetirilməsi, qətliamının şahid olmuşu, bunun tarixi faktları var. Ruslar, tatarlar, ukraynalılar bu müharibədə qətlə yetirilmələr ermənilər tərəfindən və bu millət terrorçu millətdir. Bu millətlə müharibə apardığımız dövrdə erməni milliyyəti ilə bu və yaxud digər formada qohumluq əlaqələri olan adamların yüksək rütbəli vəzifələrdə saxlanması yol verilməzdir. Onların büdcə sərəncamlarını qəbul etməsi yol verilməzdir. Bu ilə xüsusi xidmət orqanları məşğul olmalıdırlar. Və prezidentə məruzə edilməlidir, kadrlar təyin edilən zaman onların 7 arxa dönənimi yoxlanılmalıdır, onlar ölkədən çıxarılmamalıdır, onlar 2-ci dərəcəli vətəndaş elan edilməməlidirlər. Ancaq onların vəzifəyə təyinatı zamanı mütləq onların qonluq əlaqələrinə qiymət verilməlidir. Nə qədər ki, bu müharibə gedir, nə qədər ki, erməni düşmənçiliyi Azərbaycana qarşı var, biz bu məsələdə həssas olmalıyıq. Bax, bu günləri Amerika Birləşmiş Ştatlarının dünya lideri, Amerika Birləşmiş Ştatlarının nümayəndələr palatası 15-ci il erməni soyqırımı ilə bağlı sənəd qəbul edib. Yəni bu erməni diasporasının lobbisinin Amerika Birləşmiş Ştatlarında apardığı müharibənin, mübarizənin nəticəsidir. Fransa etmişdi bunu, indi dünyanın aparıcı dövlətlərindən biri Amerika Birləşmiş Ştatlarının nümayəndələr palatası edib. Yəni Türkiyəyə qarşı olunan təhdid həm də Azərbaycana qarşı olunan təhdiddir. Və mən əminəm ki, mən bunun şahidi olmuşam, mən Azərbaycanda bir erməni tanıyırdım, vəsf edildiğində haqq dünyasındadır, Allah ona rəhmət eləsin. Mənim şəxsən özümə deyib ki, iki vəsfə daşıyırdı, ayda heç olmasa bu adam 6 rəqəmli pul qazanırdı Azərbaycanda. Ayda bir dəfə otururdu təyyarə, gedirdi Sankt-Peterburqdakı erməni dostlarından görüşməyə. Şəxsən mənə demişdi o adam ki, ermənilər Azərbaycanlılardan yaxşıdır. Bu adam vəsfədə otuzdurulub. Pul qazandırılırdı ona, o da Azərbaycana qarşı təbliğat apardı. Adım familiyasını da bilirəm, anasının metrikasında doğum şəhadətnaməsi də mənim əlimdədir və o adama ayda 6 rəqəmli məbləğdə pul qazandırılır, ki, böyük dövlət vəzifəsi var idi əlimdə. Bu işlər yol verilməzdi. Bu işlər yol verilməzdi. O pulların dolayısıyla Ermənistana getməsi, ermənilərə yatırılması, erməni iqtisadiyyatına xeyir verməsi və yaxud bu adamların Azərbaycan xalqının taleyinə qərar verməsi, yol verilməzdir, bunun qarşısı alınmalıdır. O bayraqlara da şahid deyilici, təxribatlara da şahid deyilici, satqınlıqlara da şahid deyilici. Bu adamların dövlət sirrinə girişi olmamalıdır. Onlar dövlət büdcəsində qərar vermək imkanına məhrum edilməlidirlər. Nə qədər ki, müharibə gedir, bunu dövlət orqanları etməlidirlər, nəhayət getməlidirlər. Azərbaycan müxalifətini bəyənmirlər. Azərbaycan müxalifətinin sıralarında mən bir yoxsa iki nəfər erməni qonluğu olan adam tanıyıram. Amma siz iqtidarın ən yüksək eşalonunda təmsil olunan adamlar haqqında görün nə qədər bu məlumatlar yayılır. Bir təksir də gəlmir, bunun qarşısı alınmalıdır. Biz əgər erməni ilə müharibə aparıqsa, yeri gəlmişən gələn iki büdcədə 2 milyard manat artırılıb bizim büdcə xərclərimiz. Çox güman ki, hakimiyyət ciddi addımlar atmaq istəyir, atsınlar, mən onlara dəstək verəcəm o məsələdə. Amma nə qədər ki, bu hakimiyyət dəhlizlərində anasının, qaynanasının, nə bilim, baldızının, nə bilim, kiminin erməni olması barədə danışılan adamlar müvəqqəti də olsa, əgər sevgiləri varsa, müvəqqəti kənarlaşdırsınlar, müharibədə niyə qutaraq, yenə də gətirib otuzdursunlar, vəsfədə qalsalar, səlahiyyətləri qalsa eləsinlər də yenə də. Amma müharibə dövründə bunu etmək cinayətdən başqa bir şey deyil. İkinci Dünya Müharibəsinin udulmasının səbəblərindən biri Stalinin bu məsələyə həssaslıqla yanaşmasıdır. İndi qınayırlar onu ki, xalqları sürgün eləyib, belə Azərbaycanlılar da Qazaxıstana sürgün eləyib. Amma bu adam müharibə aparıb, bunun ali məqsədi Azərbaycan SSR-ni qorumaq olub. Ona görə onun gözündə 100 milyonluq dövlətin içərisində ayrı-ayrı xalqların taleyi müqəddəratı onu narahat eləmir. Mən o əzazilliyin tərəfdarı deyiləm. Amma bu vətəndaşlarımızın müvəqqəti söz-söhbətin yaranmaması üçün, hər hansı bir halı istisna etmək üçün kənaraşdırılması mümkündür. Axı, bunu niyə etmirlər? Bu məsələlər edilməlidir, bu addımlar atılmalıdır. Onda o bayraqlar, bu təsadüfi simptomlar ortaya çıxmayacaq. Təşəkkür edirəm, Əlbəttə. Sizin sağ olun, minnətdarım. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.